Bizim show business nümayəndələrinin belə bir vərdişi var. Əgər magazin verilişlərinə çıxırlarsa, yeni layihələri və yaxud da yeni bir klipləri yoxdursa, onda mütləq və mütləq qalmaqal eləmək lazımdır. Ki, məsəl, söz atıb onların ünvanına söz çatdırmaq lazımdır. Onlardan biri də məhz Ayaz Qasımovdur. Əgər onun yeni layihəsi yoxdursa, deməli, o da qonşudan qalmadı geri və onlara söz atdı. Görək, onun qalmaqalı bu dəfə kimdən olacaq? Nurani Ayaz'dan şok açıklama. Benim adım İlkin olup. Onlar daha bir gizli məqamın üstünü açtı. Bizim Ayaz'ın əsl adı sən demə İlkin olup. Tamamıyla doğrudur. Benim adım İlkin olup. Ailənin ilk evladı olduğuma görə İlkin adı verilib mənə. Daha sonra bu deməli mənim nənəmin istəyi ilə Ayaz oldu. Atasının istəyi ilə sonradan müğənninin adı məhz Ayaz oldu. Mən sonra atama sual elədim əslində ki, niyə Ayaz adı? O dedi ki, mən bir dostum var idi. O həm necə deyim, ata mənə izah edir ki, Ayaz adında mənim dostum var idi və o dostum həm işində çox uğurlu bir insan idi. Və də yaxşı bir oğlan idi. Mən də deyir, arzuladım ki, mənim evladım Ayaz da yaxşı bir oğlan olsun və yaxşı iş sahibi olsun. İlkin adın ümumi deyilib ki, ilkin. Yəni, həm nəslinin ilk evladı, həm ailənin ilk evladı. İndi bugün mən musiqi sahəsindəyəm və mənim adımın təkrarı yoxdur. Yəni, məsələ budur. Biraz təvazükarlıqdan uzaq oldu, amma Ayaz adında başqa bir ifaçı tanımırsınız yəqin ki, yox, yoxdur. Yəni ona görə orijinal elə Ayaz olmaq, ona görə nənəyə minnətdaram, nənəm, öz nənəmə minnətdaram. Bəs Ayaz, de görə adının mənasını heç bilirsənmi? Ayaz soyuq deməkdir, amma çox isti olur Ayazlar. Çox isti insanlar olur, yəni hər bir insanla yola getməyi bacarır. Ayaz adı çox gözəl addır, yenə də deyirəm, soyuq ad olmağına baxmayaraq, Ayaz adı daşıyan insanlar həmişə isti, səmimi, mehriban insanlar olur. Odur ki, Ayaz adından çoxaldım biraz. Müğənni adının ona gətirdiyi uğurlardan da danışır. Amma onu deyə bilərəm ki, çox əminliklə, məsəl üçün, toylarını idarə etdiyim insanlardan bir neçəsi artıq mənim adımı öz evlatlarına veriblər. Yəqin ki, bu ona dəlalət edir ki, yaxşı bir insanım. Şükür Allah, həyatda da elə pis insan deyiləm mən, çox da pis adam deyiləm. Biraz var, arda sola bilər hər bir insanda mənfi cəhət. Çalışqan Ayaz keçi dalır yepyeni yazdığı mahnısına. Musiqisi mən özümə aid və sözləri Leyli xanıma aid yeni mahnımız var. Bu yaxınlarda biz onun mahnını təqdim edəcəyik klip versiyası ilə eyni zamanda bərabər, yəni söhbət bilmədi mahnısından gedir. Onda bu halımı sən heç bilmədin, nə çəkdiklərimi sən heç görmədin. Qəlbimdəki arzuları sən heç görmədin. Bu yaxınlarda təqdim edəcəyik klipi isə peşəkar rejissorlara yox, gənclərə həvalə etdi. Bu bildiyiniz, tanıdığınız klipmakerlərdən olmayacaq, sırf gənclərlə çalışıram mən, yəni onların fikirlərinə, onların ideyalarına mən üstünlük verirəm. Gündəm hansı janrı, hansı formatı tələb edirsə, bunu gənclər daha yaxşı bilir əslində. Sənsə dinlədin, yenə günəy kimi ötüb keçmədin. Onda bu halımı sən heç bilmədin, və çəkdiklərimi sən heç görmədin. Qəlbimdəki arzuları sən heç görmədin. Bilavası mahnını özüm yazdığıma görə müəyyən fikirlər mənim özümə aid olacaq inşallah. Amma ona görə mən məhz bu dəfə gənclərə üstünlük verirəm, yəni gənclərlə çalışmağa. Tamamilə komanda gənclərdən ibarətdir, sadəcə adını açıqlamıram. Mən düşünürəm ki, onlar artıq haradasa təkrarlayırlar, haradasa özlərini təkrarlayırlar. Yəni fikir verirəm ki, çox klipləri, yəni bir insanın çəkdiyi, bir klipmakerin çəkdiyini kliplərdən hansısa birini izləyəndə, ikincisini izləyəndə artıq hiss eləyirsən ki, bu hansısa klipi təkrarladı. Ayazla müsahibəni bitirib, keçirik növbəti xəbərə.